Fatimiye ben gidiyem selama Fatimiye ben gidiyem selama Məndən sonra bacım qızın gətir evi məniyə, rəhm eləyə bu bərkə, bu dörd var. Eyvah! Səfə bu eşqinə tarixlər yazan anadır. Nə qız köçürtdü evindən, nə bir gəlin gəddi. Rəcdə həsrəti qəbrə gedən zaman nənədir. Hayda, hayda, hayda. Can, can, can. Ali evinde fakat 9 yıl gelin oldu. Gelinli günde olan kalmadı keman anadı. Nece Zahra oğlu dağınıza düşür. Qəbrimin üstə gəlmişəyəm Nə mənə vəfalısan, yaralısan Qəbrimin üstə Qəbrimin üstə gəlmişəyəm Vəfalısan Əgər əhli doğu şiir olsun, qəşər sızıldarsan, qeydi atarsan kənara. Nə qalələm, cümlərə qaldım, atam ölən cümlən. Mənim ki bir yananım yoxdur, bari axsarlar. Düşendim yere kabalaşır. Eyvah Zahra'yı.
emir. Vali Teşan'ın bir dağdara aktarlar.